Hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizə salamlayıram. Mən Şamhansalıqlıyam. Sertifikat hazırlıq etdiyi iltihai sinif müəllimləri üçün keçirilən sınaq izahını baxacağıq. İzahdan əlavə bir şey qeyd eləmişəm müəllimlər, təbii ki, imtahandır. İndi imtahanı da artıq 1 ay bir müddət qalır. Yəni imtahanda həyecan olmalıdır. Bu normal bir haldır. Yəni həyecan olduğuna görə özünü pis etməyə ehtiyac yoxdur. Çünki normal olaraq hər hansı bir imtahan yerəcəksə Yəni yaşımızın nəçə olmasından asılı olmayaraq həyəcan olmadı. Çünki adı üstündə imtihan verir. Amma aşırı dərəcə olmasına ehtiyac ə, yoxdur. Çünki əgər bu video izahları, sınaqları işləyirsizsə, video izahlara baxırsınızsa, yəni tək sizə söhbət mənim video izahlarımdan, mənim sınaqlarımdan yox, ümumiyyətlədir. Yəni, nəsə bir şeyin əzizətini çəkirsizsə, mütləq inanın ki, faydasını görəcəksiniz. Yəni aşırı dərəcədə nəsə bir şeyə həyəcanlanma ehtiyacı yoxdur. Həyəcan olmadı mütləq şəkildə amma aşırı dərəcə o sizin əksinə bildiklərinizin belə yaddan çıxmasına səbəb ola bilər. Sertifikat imtahanını verəcəyik və ya miq imtahanını verəcəyik bütün məlumatların hər birində. Uğurlar arzu edirəm. Başlayaq sualın izahına, birinci sualdan başlayıq. Birinci sualda deyir ki, x - 5 30-dan kiçik, 8-dən böyükdür. X-in ala biləcəyi ən böyük natural ədədin ən kiçik natural ədədin fərqi neçədir? soruşur. Bərabərsizliklərdə qeyd etdiyimiz kimi, çıxıslı 5də sadə tənlikdə həll etdiyimiz kimi, çıxmanı sağa, sola keçirəndə toplama olurdusa, burada da bərabərsizlikləri eynidir. Sağına sola keçirdirəndə toplama çıxma olur, çıxma toplama, bölmə vurma olur, vurma isə bölmür. 3x8 olduğu kimi yerində qalır. -5-i sağa keçirəndə toplama olur. 30 üstə 5-ə gələrək 35. -5-i də sola keçirəndə 8+5 13 itmiş olar. Hər kədərə belə fikirləşə də bilərsiz ki, 3-ü nəyə vura biləndə maksimum 35-dən kiçik ola bilər və ya 3-ü nəyə vura biləndə 13-dən böyük, amma ə, ən kiçik ola bilər. Və ya da bunu həll etsək, x olduğu kimi yerində qalır, hər tərəfi bölər üçə. 35-i 3-ə böləndə düşər neçə? 36-nın 12 dəfə düşür, deməli onda 11 dəfə. 33 qalıq qalır, 2. Burda isə 13-ü böləndə 3-ə düşür, 4 qalıq qalır, 1. A bunun qəpi kimi fikirləşək. Sanki 11 manat 20 qəpikdən kiçik, amma ən çox tam pul neçəni ödəbilərəm? Elə 11-in özün. Həqiqətən yoxlayıq. 3 11-ə vuranda 35-dən kiçik olar. Amma 12 götürsəm, 12-yə vursam 36, 35-dən böyük olar. Deməli ən çox 11 ola bilər. Ən az isə ən az. Sanki 4 manat qalıq biri qalacaq. Sanki 4 manat 10 qəpikdən çox, amma ən az tam pul neçədir? 5 manat. 3ü 5ə vursam 15. Həqiqətən 4-ü götürsəm amma 4 * 12 13-ün üstü yoxdur. Deməli ən çox 11-i ala bildi. Ən azı isə 5-i. Bizdən də həmin ədədlərin fərqini soruşur. 11-dən də çıxanda 5-in fərqi olur neçə? 6. Yəni birinci sualda cavabımız oldu. E variantı. Keçə növbəti suala. İkinci suala baxırıq. Rəqəmləri müxtəlif olan 21903 ədədini yüzlüklərə qədər yuvarlaşdırıldıqda 21900 anılırsa, a-nın yerində yazıla biləcək müxtəlif rəqəmlərin sayı neçədir? Deməli 21900a3-ü yuvarlaşdırıb 21900 alıb. Neçəyə qədər deyir yüzlüklərə qədər. Yüzlüyü neçədir? 9. Baxırıq ki, bu 9 artım mı? Xeyr. Yəni özündən sonra yenə də nə olur? Ə özündən sonra deyirik ki, əgər 5, 6, 7, 8, 9 olanda 1 vahid artım olur. Am özündən sonra 0 1 2 3 4 olanda isə heç bir artım olmurdu. Baxırıq ki, burdurda heç bir e, artım olmayıb və hər ikidə özündən sonrakı rəqəmlər hər biri 0-a çevrilir. Yəni bir artım olmadığını görə, deməli, a-nın yerində yaza biləcəyimiz ədədlər hansılardır? 0 1 2 3 4. Am burda nəyə fikir veririk? Burda fikir verir ki, bizə nə deyir? Rəqəmləri müxtəlif olan. Yəni müxtəlif rəqəmlər yazmalıyıq. Burada da istifadə olunan rəqəmlər hansılardır? 2, 1, 9, 3-də istifadə olunub. Deməli onda biz A-nın yerinə nələri yaza bilərik? Həmin bu 0, 1, 2, 3, 4-ün içində. Deməli 1 var, istifadə edə bilmədik. Yəni 1-dən istifadə edə bilmərik nəyə görə? Çünki 1 burada da var. 2-dən istifadə edə bilmərik nəyə görə? Çünki 2 burada da var. Çünki rəqəmləri müxtəlifdir. 3-dən istifadə edə bilmərik çünki 3 burada da var. 3-dən istifadə edə bilmərik. Deməli onda A-nın yerinə nə yaza bilərik? Ana yerində yaza bilərik 0 və 4. Bunları yazanda yüzlüklərə qədər yuvarlaşdıranda 2199 alınır. Cürəgə gələn rəqəm müxtəlifdir. Ona görə a-nın yerində neçə müxtəlif rəqəm yaza bildi? 2 müxtəlif rəqəm yaza bildi. Bizə də sayı soruşulurdu, sayı oldu 2 dənə. Yəni 0 və 4-ü yaza bildi. İkinci sualımıza gəldik, a variantı, keçə növbəti suala. 3-cü suala baxırıq. 3-cü sualda rəqamın daxilində bütün tərəflərinə toxunan çevrə çəkilmişdir. Kvadratın perimetri 2 desimetr olarsa, çevrənin radiusu neçə millimetr? Taşı bir çevrəmizdir. Bu da kvadratımız daxilində çəkilib və bütün tərəflərinə toxunur. Yəni də qayda saxlaq və ya da qaydanı bir daha dəşərləyək. Kvadratın tərəfi bərabərdir radius vurulsun 2-yə, bu da bərabərdir diametrə. Və belə yadda saxladıq. Kvadratın tərəfi bərabərdir Radius radiusun çox da bərabər demətlə. Və ya da onsuz radius diametrinin e, deməli yarısıdır. Və ya da diametr radiusun 2 mislidir. Bu da kvadratın tərəfinə bərabər. Çünki mərkəzi nöqtədən bir xətt çəkəsək, radius bu nədir? Bunun yarısıdır. Diametr isə 2 mislidir. Bu diametr də ilə bizə nəyi verir? Kvadratın tərəfini vermiş olur. Perimetr 2 desimetr və radius neçə millimetrlə soruşur? Deməli 2 desimetri santimetrə çevirsək, 1 desimetr 10 sm-dir. 2 desimetr 20 sm olar. Santimetridən millimetrə çevirsək, 1 santimetr 10 millimetr olduğuna görə 20 santimetrdə 20-ni vuranda ona 200 millimetr olar. Və ya da yadda saxlayacağıq elə 1 desimetr özü 100 millimetrə bərabərdir. Şil santimetrdən 200 millimetr olmuş olar. Perimetr də bütün tərəflərlə bərabər olduğuna görə onda 200-ü bölürəm 4-ə, bu da düşür 50 millimetr. Deməli, kvadratın tərəfi nə qədərdi? 50 millimetrmiş. 50 mm millimetrdir və bizdən də nəyi soruşur? Çevrənin radius neçə millimetrdir? Dərir ki, radiusı 2-yə vuran da kvadratın tərəfinə bərabər olur da, düzdürmü? Çünki radius bunun yarısıdır va. Həmin o 50-ni bu yümlü üst tərəf 50 idi, düzdürmü? Həmin o 50-nin yarısı va. Burdan bura qədər onda istə. Onda 50-nin də yarısına qədərdi. 50-ni də böləndə 2-yə. Çür 25 mm. Və ya da bu qurdakı yazdığımız qaydaya əsasən. Deməli kvadratın tərəfi bərabərdir radius vurulsun 2-yə axı. Kvadratın tərəfi də Ə, deməli 50 mm olduğuna görə 50 mm bərabərdir radius vurulsun 2-yə. Nəyə 2-yə vuran dəyərdir? 50-ni 2-yə -də? 50 -də böləndə radiusla bərabər olur 25 mm. 3-cü sualda cavabımız olur C variantı. 4-cü suala baxırıq. 3 kitab və 5 dəftər birlikdə 30 manatdır. Kitabın qiyməti dəftərlərin qiymətindən 6 manat 60 qəpi baha olarsa, bir dəftərin qiyməti neçə qəpi idi? Dəftərlərin qiyməti və kitabın qiyməti Dəftərin qiyməti neçəyədə bilmirik x. Amma kitab bundan 6 manat 64 qəpiyə baxa. 6 manat 600 qəpiyə o da 64, 664 qəpiyə baxa deməyimiş. Məsələn, dəftər 2 manat olsaydı, 5 dəftər nə qədər pul edərdi? 5-i vurduq 2-yə. İndi dəftər x olduğuna görə nə qədər pul edəcəz? 5 dəftər edəcəyik 5x. Kitab məsəcin 10 manatdır. Kitab edir, yəri, 3 kitab nə qədər eləyər? 3-ü 10-a vurduq da, düzdürmü? İndi kitab x + 664 istə. 3-ü nəyə vormalıyıq? x + 64-ə. 3x-a vursaq 3x x-i vursaq 664də 3*4-ün 12, 3*6-nın 18, 19, 3*6-nın 18, ora 119. Üzərinə gəlsin 1992 qəpiy. Bərabərdir ümmi nə qədər pul edib 30 manat. Bunu qəpiyə çevirdiyimizə görə 30 manatı qəpiyə çeviririk. 1 manat 100 olduğuna görə 30-u 100-ə vuran da buda deyir 3000 qəpiy. Və bunların cəmi onda bərabər olur 3000 qəpiy. 5 üstə 3 8x Nərizənin 1990-çı gəldiyində 3000 eləyir. Onda 3000-dən çıxırıq 1992-sini. Yerdə qalır 1008. X-i tapmaq üçün 1008-i bölərik. Deməli 8-ə. X də buradan bərabər onun içində 8 1 dəfə, 20 içində 8 düşər 2 dəfə. 2*8=16, 4 qalır. 48-də 8-də böləndə 6. X-i tapdıq 126. Yəni dəftərin qiyməti nə qədərdir? 126 qəpiy. Kitabın qiymətini soruşsaydı 126-nın üzərinə gələrdi. 664. Dəftəri soruşduğuna görə bir dəftər neçə qəpiy idi? Bir dəftər olur 126 qəpiy. Yəni 4-üncüsü olaraq cavabımız olur. E variantı. Keçə növbəti suala. 5-ci suala baxırıq. 5-ci sualda deyir: 3a - b = c və a üzərinə b üzərinə c bərabərdir 120 olarsa 2 vurulsuna - 10 ifadəsinin qiymətini tapın. Yazılıq deməli 3a - b = c Burda nə həll edə bilərik? Azalan çıxılan fərqi mi? Azalan, çıxılan və fərq. Azalan nəyə bərabərdir? 3a bərabərdir. Fərqin üzərinə, yəni c-nin üzərinə nə gəlməlidir? Çıxılan. Yəni çıxılanla fərqi toplayanda bizə azalanı verir. Və bizə də əlavə verib ki, bunların cəmi a üzərinə gəl b üzərinə gələcək bərabərdir 120. Bizdən 2a - 10 ifadəsinin qiymətini soruşur da. Yəni orada dəyişən nədir? a. Bizə a lazımdır. A lazımdırsa burda baxırıq ki, c üstə gəlsin b-nin cəmi nəyə bərabərdir? 3-ə bərabərdir. Deməli, onda burada toplanda yerin dəyişdir, cəm dəyişmir də. B üstə gələnsin C-nin cəmi və ya da C üstə 1-in cəmi eynidir. Həmin bu B üstə C-nin cəmi yerinə nə qoya bilərəm? 3 sayı qoya bilərəm. Çünki onsuz B üstə gəl C və ya da C üstə B cəmi nəyə bərabər? 3-ə bərabərdir. Onda A olduğu kimi yerində qalır. Həmin bu B üstə gəl C-nin yerinə nə yazıram? 3 sayı yazıram. Bu bərabərdir 120. A üstə 3-ə gəldikdə 4A-nda bərabər olur 120-yə. 120-ni 4-ə böləndə a da bərabər olur 30-a. A-nın qiymətini 30 tapdım. Yəni gəlib 30 cavabını götürürəm. Bizdə deyir ki 2 vurulsun - 10 ifadəsini tap. A da 30 olduğuna görə 2-ni vururam onda 30-a, çıxıram onu. 2 * 30-a vuranda 60, ondan çıxanda yerdə qalır 50. Deməli cavabımız olur C variantı. Gecə növbəti suala. 6-cı suala baxırıq. Günnar təlikdə bir işi 40 dəqiqə, Nara həmin işi təlikdə 60 dəqiqə görür. Kimsə bir işdə eyni işi neçə dəfə görərlər. Dilgic ikisi də eyni iş görürlərsə qaydamız var. Hasillərin yoxdur, 60 eyni işi görəndə cəmlərinə bölürük. Eyni iş olanda. Amma fərqli iş olanda nə edənirdi? Hasillərin fərqlərinə bölürdük və orada qaydamızı necə yadda saxlayırdıq? Ad üstündə. Fərqli iş görürsə fərqinə böl. Eyni iş görürsə cəminə bölmək lazımdır. 46-nı 24 sıfırları yazdım. Ərxsəl 60 bu da deyir 100. 2400-ü 100-ə böləndə yerdə qalar neçə? 24. Deməli 24 dəqiqə görərlər. Cavab olur A variantı. Və ya xəyali ədədlə həll etsən 40-a və e, deməli 60-a böləndə nə qədər? 120. Yəni bizə girmək 240, 480 neçə hissəsə götürə bilərsiz, fərq yox. Kimiz olsun 120. 120-ni bölürəm 40-a, günlərin gücünə qədər olur 3. 120-ni bölürəm 6-ya nərənin gücünə qədər olur Altını 6-ya daha doğru səbirəm üzrəsin 60-a bölürəm bunun da gücü olur 2. Və güclər cəminə gedə olur. 1 3-ün görəndə digər 2-sini görür. 3 üstə 2 5-i görür. Hər dəfə 5-i görürlərsə 120 işi görməsi üçün nə qədər vaxt keçməlidə? 120-ni də onda bölürəm 5-ə. Yenə də cavab elə 24-dür. Yəni hər hansı bir başqa bir xeyir ədədlə götürsə fərqi yoxdur. Yenə də eyni cavabı almış olar. Onda 6-cı sualda cavabımız oldu. A variantı keçə növbəti suonun 7-ci suala baxırıq. Sinifdəki qızların sayı oğlanların sayından 3 dəfə azdır. Oğlanlar qızlardan 6 nəfər çoxdursa, sinifdə neçə nəfər var? Deməli qeyd edək qız və oğlan. Qızların sayı oğlanların sayından 3 dəfə azdırsa, yəni oğlanların sayını x isirib qızların sayını x bölünsün 3-də yaza bilərik. Bu kəsr nə olar? Amma daha rahat olsun deyib mən bunu geri qaytma ilə yazaq. Əgər qızların sayı oğlanların sayından 3 dəfə azdırsa, deməli oğlanların sayı qızların sayından, yəni qızların sayını x götürsün. Qızlardan sana 3 dəfə çoxdur. Yəni qız azı da, oğlan çoxdur. Yəni bunu 8-sinə götürürük ki, kəsirsiz olsun deyə. İndi isə bizə deyir. Oğlanlar qızlardan 6 nəfər çoxdursa. Oğlanlar 3x-dir, qızlar isə x. Demə onda oğlanların sayından qızların sayını çıxanda neçə nəfər çox odu? 6 nəfər çox odu. Onda onda bunların fərqi nəyə bərabər olmadı? 6-ya. 3x-dən 6-sə çıxanda 2x bərabər olar 6-ya. 6-nı 3-ə böləndə x çıxı taparam 3. Qızların sayı nə qədər oldu? 3, oğlanların sayı isə 3-ü 3-ə vuranda 9. Çünki xisli tapışdır. Həqiqətən də, ə, deməli 9 3-dən 6 ə, dəfə çoxdur və 9 3-dən 6 vahid çoxdur. Yəni 6 nəfər çox. Sinifdə neçə nəfər var bizdən soruşur. Sinifdə neçə nəfər varsa oğlanla qızın etməli toplanır. 3 qız, 9 oğlan, 3 x 9 bu deyilir 12. Yəni 7-ci sualda cavabımız alınır. B variantı. Keçə növbəti suala. 8-ci suala baxırıq. İki eyni qabın biri balla, digəri südlə tam doludur. Balla tam dolu olan qabın çəkisi 28 kq, südlə tam dolu olan qabın çəkisi 12 kq. Balın çəkisi südün çkisindən 3 dəfə çox olarsa, boş qabın çəkisi neçə kq? İki eyni qab bu o deməkdir ki, qabların çəkisi eynidir, eyni formalı qabdır. Deməli qab, qab üzərinə gələndə balı çəkisi olur nə qədər? 28. Qab üzərinə gələndə südü çəkisi isə olur 12. Baxın burada nə deyir? Tərəf-tərəfə çıxsaq yenə qablar gedir də, düzdürmü? Baldan südü çıxanda bal çıxılsın süd bərabərdir. 28-dən 13-ü çıxanda yerdə qalır 8-dən 2, 16. İndi bizə nə deyir? Balın çəkisi südün çəkisindən 3 dəfə çoxdur. Yəni südün çəkisi nə qədərdir, bilirəmmi? Xeyr. X olsa. Balın çəkisi bundan 3 dəfə çox 3x olacaq onda. Və bunların da fərqi nəyə bərabərdir? 16. Onda 2x bərabər olur 16-ya. On altıncı bəndəki tapıram neçəsə 8. Deməli südün çəkisi 8. Bunu aparıb yerinə qoysam, çünki süd ikisi də axı. 12-dən 8-i çıxanda qab olur 4. Və ya aparıb yerinə 8 qoysam, bal 3x də axı. 3-ü vuran da 8-i 24 eləyir. 24. 28-dən 24-ün çıxanda yenə də qab bərabər olur 4-ə. Hər ikilə qabın çəkisi neçə kiloqram olur? 4 kiloqram olmuş olur. 8-ci suallara cavabımız oldu. D variantı. Gəlsə növbətisi olan 9-cu suala baxırıq. Kater sürəti 5 kilometr/saat olan çaydan axına qarşı 3 saatda 75 kilometr yol getdi. Kater 420 kilometr məsafəni çayın axını ilə qayıtmağa neçə saat sərf edər? Katerin sürəti nə qədərdir? Bizə vermir. Katerin sürəti çayın sürətinə qədərdir. Çayın sürəti 5 kilometr/saatdır. Axına qarşı Yəni biz necə deyirdi? Axına qarşı, mənə qarşı mı gəlmək, mənə qarşı mı çıxmaq? O mənada. Axına qarşı deyəndə çay buna məna olduğuna görə. Demə K-nin sürətindən çıxır çayın sürətini vurur zamana axına qarşı olanda. Vurur zamana və gedilən yola. Burada da K-nin sürətinin nə sadə ilə bilmirik. K ilə K-nin baş hərfinə işarə edilir. Və çayın sürəti 5 çıxıb çayın sürətindən 5i çıxıb 3 saatda deri vurub üçsə və 75 yilib. Onda 75-i 3-ə böləndə k təx-1 bərabər olur. 75-i 3-ə böləndə 25-ə. Onda k 25 tə də bərabər 25 də 5-ə böləndə bu deyilir 30. Deməli k tənin sürətinə qədərmiş? 30-durmuş k tənin üst sürəti. Bəzə 30. 30. İndi isə bizə deyir ki, 420 kilometr məsafəni çayın axını ilə qayıtmağın neçə saat sərf edər? Axın isə olanda axın i ilə, bə əli ilə vəli ikisi birişdə nəzərdə tutulur da. Axın i ilə, yəni ikisi birişdə. Axın elə deyəndə isə katerlə sayt toplanılır, vurulur zamana və məsafə tapılır. Kater neçədir? Katerin sürəti 30, sayt neçədir? 5. 31. Vuruluq zamana. Zaman nə qədərə bilmirik deyə. Yəni bizdə zaman axtarıq. 420 kilometrə getmədi, bərabər 420. 30 * 5 = 35. 35 də onda bərabər olur 420. 420 35-ə bölsək 420 35 1 dəfəm. Orda qaldı deməli 7. 70-lə böləndə 35-ə düşər 2 dəfə. Deməli neçə saata qayıdar? 12 saat qaytmağa vaxt sərf edər. Çağımız olar 9-uncu sualdıram E variantı. Gecə növbətçi olam. 10-cu suala baxırıq. Bir oyun zərini atdıqda üst üzə düşən xalın 4-ün böləni olması ehtimalını tapın. Zərin diriqi 6 üzü var və üzlərində olan Rəqəmlər də bunlardır. 1, 2, 3, 4, 5 və 0. Ehtimal isə ehtimalı biz necə dedik? Sadə dildə ehtimal. Dedik ki, soruşulan, soruşuulan kəsr xəttin soruşulan bölürük bütün bütün saya. Soruşulan bütün saya bölür. Cərin neçə üzü var altın? Bütün saya yazırıq 06. Soruşulan nədir? 4-ün böləni Adda üstündə bölən həmin ədədin özündən kiçik olur e, və ya özünə bərabər ola bilər. Bölən həmin ədədin özündən böyük ola bilməz. 4-ün böləni, yəni 4-ü bölə bilimləm. Yani, Ta ki 4 dənə alma var. Bunu necə bölə bilərəm? Deməli 4 nəyə bölünür? 4-ün bölənləri də 4 1-ə bölünür. Bir nəfərə verə bilərəm. 4-ü 2 nəfərə verə bilərəm və 4-ü 4-ə. 4-ün böləni oldu. 4-ün bölənləri də oldu: 1, 2 və 4. Deməli sayı neçədən oldu? 3 ədəd oldu. 4-ü bölənlərdə 3-ün oldu. Bu da olur 3. 6-da da 3 yəni. Və bunlar da hər biri baxırsan ki, 6-da 3 vurumada saxlamayıb, deməli ixtisar edib. İxtisar etsə hər biri 3-ə 3-ə böləndə 1, 6-nı 3-ə böləndə 2. Cavabımız olar onda neçə? 2/1 D variantı. Keçə növbəti suala. 11-ci suala baxırıq. Gün keçən hissəsi qalan hissəsindən 4 saat 30 dəqiqə çoxdur. İndi saat nədir? Bunu dedik iki cür hal edə bilərik. Bir keçmiş isə qalan isə qeyd edirik. Və yarısı avtomatik olaraq hər birinə neçə yazırıq? 12.00 yazırıq. Yəni bu birinci yol kimi yadda saxlayın. 4 saat 30 dəqiqə çoxdur. Saatla olanda bax dəfə söhbət yox. Saatla olanda deyirdik, avtomatik olaraq o saatı 2-yə bölürük. Hər birini bölürük 2-yə. Yəni 4 saatı 30 dəqiqəni nə edirik? Bölürük 2-yə. 4-ü 2-yə böləndə 2 Və 30 dəqiqəyə keçəndə 15. 2 saat 15-ə gəlir də, düzdürmü? Günün keçən hissəsi qalan hissəsindən çoxdur. Çoxdursa 12 saatdan, yəni 12.00-dan 2 saat 15 dəqiqə sonra saat nə olacaq? 12:00 14:15. Deməcə cavab elədim? 14:15, yəni A variantı. Bu birinci yol. İkinci yol isə necədir? Günün keçən hissəsi qalan hissəsindən 4 saat 30 dəqiqə çoxdur. Keçən hissədə, keçmiş hissə hər zaman indiki saati göstərir. Qalan hissə isə adi üstündə günün bitməsinə qalan vaxtı göstərir. Biz əgər bura x, bura x üzərinə gəlsin 4 saat 30 dəqiqəsinə. Cəmləri 24 saat eləməndə axı. 24-dən 4 saat 30 dəqiqəni çıxanda 19 saat 30 dəqiqə vəsəif bölmür, biraz çox vaxt gedir. Bunu daha rahat kəsirlisiz olsun deyəm. Yəni 19 saat 30 dəqiqə böləndə kəsr ilə yaranır. Yarandığına görə 1 saat götürürük vəsəif Belədir. Əslində də çətin deyil. Sadə saat məsələlərində çətinliyi çəkənlər üçün nümunə göstərə bilərəm. Amma belə də həmin yol da belə çətindir. Əgər günün keçən hissəsi çoxdursa, deməli qalan hissəsi bundan azdır. Çünki 24 saatın üzərinə 4 saat 30 dəqiqə gəlib 2-yə bölmək daha rahatdır. Nəncə orada tək ədəd yaransın, 2-yə bölmə biraz münasibdir. Çünki keçmiş hissə çoxdursa, deməli qalan hissə azdır. Cəmi nəyə bərabərdir? 24 saat. Çünki bir günümüz 24sə. Dəhvə toplayanda x saat x cəndə 2x demə çıxılsın 4 saat 30 dəqiqə bərabər 24-ə. -də. Neçə x bərabər olar? Nədən 4 saat 30 dəqiqə çıxanda 24 saat elə. Onda 24 saatdan 4 saat çıxanda 28 saat, 30 dəqiqə 70 olur. Və 2-yə də böləndə 28-i 2-yə böləndə 14, 30-u 2-yə böləndə 15. Bizdən indi saat neçədir soruşur. Indi saat neçədir deyəndə hər zaman deyirik keçmişə götürürük. İndi saat x-dır. x-də nə isə tapdıq 14, 15. Deməli indi saat 14. 15-də bu da ikinci yol. Hər kəsin də eyni cavabı almış oldu. 11-ci sualda cavab oldu A variantı. Keçə növbəti sualəm. 12-ci suala baxırıq. Aralarındakı məsafə 12 kilometr olan iki məntəqədən eyni anda iki istiqamətdən iki velosipedçi hərəkətə başladı. Və 3 saat sonra aralarında 60 kilometr məsafə oldu. Velosipedlərdən birinin sürəti 7 kilometr/saat olarsa, digərinə sürəti neçə kilometr/saat? Eyni yanda x istiqamətdə. Eyni anda, yəni E, eyni vaxtda yola çıxan maşınlarda qarşı-qarşıya və ya əks istədir. Diri necədir? V1 üzərinə gəlir V2. Yəni birinci avtomobil olsun, vespet olsun, qatar olsun, məsələn. Sürətlər cəmi vurulurdu zamana bərabərdir S məsafə. Qarşı-qarşıya və əks istə, eyni vaxtda yola çıxanda. İndi burada birinin sürəti 7-dir. Onda olacaq 7 üzərinə gəlsin. Digərinin sürətinə gələrdi, bilmirəm, x. Vurulsun neçə saatdır? 3 saat. 3 saat sonra 60 km. Olub. Amma bir şeyə burada diqqət eləyici, aralarında məsafə deyir 12 kilometr. Yəni bu məsafə tutaq ki, bunlar biri burdadır, biri burdadır. Bu 12 kilometr əvvəldən vardı. Sonradan biri gəldi bu nöqtəyə, digəri gəldi bu nöqtəyə və bu aradakı məsafə 60 oldu. Bu 12-ni artı bunlar getməyə baxır. Bu 12 varı burdan bura. Bunlar getmir. Bu əvvəlcədən vardı. 60 olubs. Onda nə qədəsə gediblər? 60-dan çıxıram 12-sin. Yerdə nəçə qalır? 48. Yəni bunlar 48 kilometrin gediblər. İç bu onun artıq əvvəlcədən vardı. Və onda bu nəyə bərabər o? Artıq 60-a yox, 48-ə. Nə üçə bürəndə 48 eləyir? 48-i 3-ə bölürəm. Çıxır 16. Sürətlər cəm demək olandı. 16-dan 16 da 7-sini çıxanda x də bərabər olur nəyə? 9-a. Deməli digərinin sürətinə qədərdir. Digərinin sürəti də Demə, digərin digərin 9 smdir. Böz saatdır. 17-ci sualda da cavabımız oldu. Y variantı. Kesin növbəti sual. 13-cü söyə baxırıq. 13-də tənliyi verib, tənliyi həll edim. Yəni ki, ümü mötərzəyə bir hər zaman x kimi baxırıq və mötərzənin sağında və ya solunda vurma və ya bölmə varsa, bu mötərzəyə aiddir. Yəni geri qaytandanda biz birinci əksini alır. İndi burada müəllimlərdə sual yaranır ki, müəllim biz birinci bölmə və vurulmanı həll edirik, sonra toplama və çıxmanı. Amma tənillərdə geri qaytma ilə həll ediriksə, bu əksini olur. Birinci toplama ilə çıxmanı həll edirik, sonra bölmə və vurmanı. Çünki bölmə və vurma mötərzənin özünə aidd İndi ümumi mötərizə x kimi baxsaq, x-i bölüb 2-yə, 30 çıxıb 1 alıb. Nədən 30 çıxanda belə eləyir? Bunda 30 üstə gəlirəm 1, bu deyilir 31. 30-da işimiz bitti. İndi yenə ümumi mötərizə 1x kimi baxsaq, nəyi 2-yə bölüb 31 alıb? Onun da əksinə. 31-i vururam 2-yə, belə 62. Mötərizənin sağa solundan dırnaq işarə edən sizsə, bura qədər işimiz bitti. 47-nin üzərinə indi ümumi bu mötərizəni gəlib 62 alıb. Onda mötərizənin cavabı nəyə bərabər olandı? 62-dən çıxıram 47-sini. Qəşər 15. Deməli, ümumi mötərizə nəyə bərabərmiş? 15-ə. Yəni 3x-6 = 15. Nədən 6-a çıxanda 15 eləyir? Onda 3x = 6+15, 21-ə. 21-i 3-ə böləndə x də bərabər olur 7. Tənliyi həll etdin, tənliyi həll etdik və cavabımız oldu 7. 13-cü sualda cavabımız oldu D variantı. Keçə növbəti suala. 14-cü suala baxırıq. 3-də 2 hissəsi 216 olan ədəd hansı ədədin 4-də 3 hissəsinə bərabər? Hissəsən görədilə tapılması. Hissəsən görədilə tapanda ədədi sürətinə bölüb məxrəcinə vururuq. Hansı ədədin 3-də 2 hissəsi 216-dır? Bax bunu tam hissə modelinlə görə bilərsiz də. Baş üç dənə hissədir. 3-də 2 hissəsi 2 dənəsi 216-dır. Onda 3 dənəsi nə qədərdir? 216-nı bölürəm 2-yə, vururam 3-ə. 2-yə böləndə 108 Ə 3-ə vursaq isə bu eləyər 3 x 8 = 24, 324. Yəni özü tam 324. Hansı edən 4-də 3 hissəsinə bərabərdir? Yəni hər hansı bir ədəd var, hər hansı bir ədəd. 4-də 3 hissəsinə 3 hissəsi, bax bu 3 dənə 3 hissəsi. 324. 4 hissəsi tam hissəsi necə olacaq? Onda 320 4-ü bölərəm 3-ə, vururam 4-ə. Yenə yəni, hissəsən görədən də apılmalıdır. 324-ü 3-ə böləndə 108, 108-dir buranda 4 də də bu da eləyir 432. Sağda bir sualdır. 14 dərəcə cavabımız oldu. B variantı. Gəlsə növbəti suala. 15-ci suala baxırıq. 15-də deyir ki, 3 il əvvəl atanın yaşı qızının yaşından 3 dəfə çoxudun. İndiki zamandan 5 il sonra onların yaşları cəmi 60 olarsa, hazırda qızın neçə yaşı var? Qeyd edəcəyik. Ata və qız. 3 il əvvəl atanın yaşı qızın yaşının 3 dəfə çoxudun. 3 dəfə çox olsa belə bu 3 il əvvəllən birişmir. Qızın x yaşı olsa, atanın da olacaq 3x. Bu hələ 3 il əvvələd. İndiyə gəlməsi üçün, indiyə gəlməsi üçün. Üç 3 il əvvəl məsələn 3 il əvvəl mənim e, 24 yaşım varsa, deməli indi 27 yaşım var. 3 il əvvəl mənim məsələn 50 yaşım varsa, indi 53 yaşım var. Nə isə özümüzü çox qozaltmayaq. Deməli bu formada yazdıq. E, bu 3 il əvvələ aidd. İndiyə gəlməsi üçün hər birinin yaşına 3 artırıram uşaq hər birinin yaşı 2 artır. İndiə gəldi. Bax indiki zamana gəldik. Atanın yaşı olduğu 3x+3, 3x+3, qızın yaşı isə oldu x+3. Və deyir ki, indiki zamanda, yəni hal-hazırda bu yazdığımızdan 5 il sonra, 5 il sonra keçirsə atanın da yaşı 5 yaş artmalıdır və qızın da yaşı 5 yaş artmalıdır. Hər birinin yaşı 5 yaş artır. Və yaşları cəmi həm vaxt neçə olur? 60 olmuş olur. Neynədə 3ü burada ona görə gəldik ki, indiki zamana gəldik. 5ləri də ona görə gəldik ki, 500 sonrasına. Vətənliyi həll etsək, deməli burada 3x ilə x-i topladıq, 4x. 3 + 5 = 8, 8. 8 * 8, 8 = 16. 4x üzərinə gəl 16 = 60-a. 60-dan 16-nı çıxanda 4x bərabər olur. 44-ə. 44-ü 4-ə böləndə x-i tapırıq, 11. Baxın, bunu yazmasadıq, nəyində girib çaşıb 11 cavabını da götürə bilərdi, düzdürmü? Amma hazırda qızın neçə yaşı var? x+3 yaşı var. Ona görə 11 üstə gələndə 3ü bu deyir 10 4. Deməli hazırda qızın neçə yaşı varmır? 14 yaşı varmır. 15-ci suala keçəyimiz oldu. D variantı. Necə növbəti olsun? 16-cı suala baxırıq. Bərabəryanlı üçbucağın tərəfləri 9 və 18 sm olarsa, perimetri neçə sm olar? Üçbucaq qaydasına əsasən bir tərəf a olsun, bir tərəf b, bir tərəf c. Ümumi bu qaydadır. Bu bərabərliyə də düzbucaqlı üçbucaqda müxtəlif tərəfli üçbucaqda nəsayə aiddir. Üçbucağın hər hansı bir tərəfin hər hansı bir tərəf. Digər iki tərəfin, yəni tutaqcə hər hansı bir a tərəfə götürdük. Digər iki tərəfin cəmindən kiçik, yəni b-də gəlsin c-dən kiçəyin, fərqindən böyük, b-x-c-dən böyük. Hər hansı bir tərəfə, tutaqcə b tərəfi Digər iki tərəfin cəmindən kiçə, a/√c-dən kiçə, a-c-dən böyük. Və ya da c tərəfi a üzərən gəlsin, b-dən, e, deməli, cəmlərindən kiçə, fərqlərindən isə böyük olmalıdır. b-c-a-dan da olmadı böyük. İndi ona əsasən bu üçbucağı biz neçə cür qura bilərik? Bu Üçbuca 2 cür ola bilər də. Deməli, fikirləşirik, bərabər yanlıdsa, a üstündə bərabər yanlı üçbucağın həm yan tərəfləri, bax bu yan tərəflər Əm yan tərəfləri həm də yan bucaqlar bir-birinə bərabərdir. Fikirləşə bilərək ki 9 9 18 formasında və ya 18 18 9 formasında. Üçbucaq qaydamıza əsasən hər hansı bir tərəfi digər iki tərəfin cəmindən kiçik fərqinə böyük olmalıdır. Hər hansı bir tərəf məsələn bu birincisini götürürəm. Bu 18. Digər iki tərəf 9 üstə gəlsin 9-dan kiçitdimi? Xeyr, kiçit deyil. Yəni belə bir üçbucaq ola bilməz. Və ya hətta 9 tərəfin götürsək belə. Burda qeyd edirik. 9 digər iki tərəfin fərqindən böyük olurmu? 18-dən çıxanda 9-un 94. 9 9-dan böyükdümü? Xeyr. Ona görə də deməli belə bir üçbucaq ola bilməz. Yəni həmin o bərabər yanlı üçbucaqımız bu formada imiş. Tərəfləri 18, 18, 18 oturacaqsa 9-dur. Perimetr də bütün tərəflərin cəmidir. 18 + 18 + 9 17 18, 18 36 üzərinə də 9 gəndə bu deyilir 45. Yəni cavabımız olur 16-cı sualda E variantı. Keçə növbəti suala. 17-ci sual. Eni uzunluğundan üç dəfə kiçik olan düzbucaqlının eni 5 sm artırıb, uzunluğunu 17 sm azaldaraq kvadrat düzəldirlər. Əvvəlki düzbucaqlının sahəsi neçə kvadrat santimetr idi? Belə bir düzbucaqlı olsun. Eni uzunluğundan 3 dəfə kiçikdirsəm Demək, uzunluq enindən 3 dəfə böyükdür. Yəni nX olsa, uzunluğu onda olur 3X. Deməli, biz isə bizə nə deyir? Enini 5 sm artırıb, enin 5 sm artırırıq. Yəni artıq olur X + 5 və uzunluğunu 7 sm azaldırıq. 3X onda çıxılsın 7 olur. Və kvadrat alır. Əkvadratda nə? Ə, qaydana xatırlayırsınız, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Deməli onda kvadratın bütün tərəfləri bir-birinə bərabərdirsə 3x - 7 bərabər olmadı digər tərəf x + 5-ə. Nə onda bir tənliyi həll etsək x-i sola keçirəndən çıxma olar. 3x-dən x-i çıxsaq 2x, -7 sağa keçəndən toplanma olar. 7 + 5 bu da edər 12. 12-ni 2-yə bölsək x-i taparıq 6. Əvvəlki düzbucağın sayısa soruşursunuzsa Əvvəlcə düzbucaqlının da n x-ı da axı. Deməli onda n 6-dır. Uzunluğu da 3 x olduğuna görə 3 6-nın 18-miş. Yəni 6-nın 18-ə olan 1 düzbucaqlımış ki. Həqiqətən də 6-nı 5 artıranda 11, 18-i 7 azaldanda 11, 11-in 11-inə 1 kvadrat olmuş olar. Əvvəlcə düzbucun sahəsi deyirsə, sahə də n vurusunun uzunluğu. Onda 6-nı vuram 18-ə, 60 da 48. Bu deyir 108. Yəni cavabımız olar B variantı 17-ci sualda. Gecə növbəti sualda Bu cümləyə sola baxırıq. Qalıqlı bölmə əməlində bölən 33, natamam qismət 11 olarsa, bölünən ən çox nəçə ola bilər? Bölünən necədir? Bilmirik. Bir ədəd olsun. Bölmüşük. Bölən necədir? 33-ə. Natamam qismət 11. Qalıq necədir? Bunu da bilmirik. Yərarası 1 n ədəd olsun və s. Bölünən nəyə bərabərdir? Bölünən bərabər natamam qisməti biz 11-i vururuq bölənə, 33-ə. Üzərinə gəlməli nəyi? Qalıqı. Və bir şeyi də xatırlayırıq ki, qalıq kiçikdir hər zaman nədən? Böləndən. Qalıq böləndən kiçikdir. Bölən burada neçədir? Bölən 33-dür. Deməli qalıq da 33-dən kiçikdir. Və biz 11-i 33-ə vurub, yəni natamam qisməti bölənə vurub üzərinə qalığa gəlməli axı. Bölünənin də ən çox olması üçün deməli üzərinə gələcəyimiz qalığı da ən çox götürməliyik. 33-dən kiçik, onda ən çox qalıq nəçə olar? Ən çox qalığı tapmaq üçün 30-dan kiçik, amma ən çox neçə götürə bilərik 32. Deməli qalıq ən çox 32 ola bilər bizə nə oldu? 32 nəyə gəlir? Onda bərabərdir. 30-u 11-ə vuran da deməli 3-ü yazdıq, 3 də 3, 6. Siz də bura yazdıq 363, üzərinə gəlir 32-ni. Siz də 2 5, 6 üstə 3 9, üstə bura gəlir 395. Yəni bölünən ən çox neçə ola bilər? 395 ola bilər. 11-ci sual olacağımız oldu. C variantı, keçə növbəti sual. 19-cu söyə baxırıq. Üç rəqəmli natural ədədin onluğunu və təklikini 9 vahi də artırıb, yüzlüyünü 1 vahi də azatdılar. Ədəd necə dəyişir? Hər hansı bir üç rəqəmli ədədə götürüb yoxlaya bilərsiniz. Bəyə. Onluğu deyirsə, onu vururuq 9-a, bu eləyir 90. Artırdılar dediyinə görə plus qoyuruq. Təklikini deyirsə, təklik bir, bir vuranda 9-a, bu deyilir 9. 9 artırdı. Ümumi nə qədər artım oldu? 90.9, 99 artı məld. 100-lüyünü bir bayt azatladılar. 100-ü də onda vuranda 1-ə bu da eləyir 100. Azatladılar dediyinə görə qabağa nə qoyuruq? çıxmaqdır. Yəni bunu belə fikirləşək. Şey. 99 man pulumuz var, 100 manat borcumuz. Hansı alça baş verir? Hər zaman deyirik, böyükdən kiçiyə çıxıb böyükün işarəsini yazırıq. Onda 100-dən çıxıram 99-u mənfi-müsbət olanda. Yerdə qalı nəçə qalır? 1. Böyük hansıdır? 100. İşarəsi nədir? çıxma, yəni mənfi. Mənfi olanda, yəni çıxma olanda azalır, azalır. Toplama olanda isə artır. Bizdən nə soruşulur? Ədəd necə dəyişir? Deməli, ədəd 1 vahid azalır. 19-cu sualda cavabımız oldu E variantı. Keçə növbəti suala. 20-ci suala baxırıq. A bölünsün D bərabərdir B/2, o da bərabərdir C/3 və bərabərdir D olarsa, A, B, C, D natural ədədlərin azalan sıra ilə düzülüşü hansı variant olar? Azalan sıra ilə düzlüş, o demək ki, çoxdan aza doğru. Bölmək və vurma əməli varsa, deyirik ki, ə, ən birinci ola, böyük olan bölmə olur. Bölmələr arasında isə hansı daha böyük ədədə bölünürsə, o daha böyük olur. Deməli, bunların içində ən böyük olan olacaq A, qaydaya səsən yazırıq. Sonra olacaq C. Və vurma var axı. Vurma varsa, deməli, ə, bu vurmanın içində vurma və boş ədədi varsa, vurma daha kiçikdir. Onda gəlməlidir D sorusu olanda b. Və ya tutaq ki qayda yadımdan çıxdı. Bunu toplamada da, vurmada da, bölmədə də, çıxmada da hər birini yaza bilərəm. Məsələn, bunların hər biri bərabər olsun, tutaq ki 5-ə. Və həlldir. A-nın qiymətini tapaq. Nəyi 4-ə böləndə 5 düşür. 5 x 4-ün 20. B-nin qiymətini tapaq. Nəyi 2-yə vuran da, e, deməli 5 beş eləyir. 5-i 2-yə bölərək qalıq nə olar? E, Qalıqlandı yazsaz on seyni şeydir. 5-i 2-yə böləndə düşər 2 tam onda 0.5. Qalıqsız yazmaq istəyirsizsə başqa bir ədəddə götürə bilərsiniz. 5 olmasın, taşı qalıqsız çaşdırmasın olsun 6. 4-ü 6-ya vuraq 24. Yəni 5-lə də yaza bilərik. Sadəcə bunu üçdə də çevirməmiş səbəbi 2-yə bölmə olacaq. Ki hamsa müəllimlərə çaşdırmasın. Yəni 5-lə də yazanda 2.5 götürürsüz, 15 götürürsüz, obrus ilə 5 olur. Ədədlərin içindən ən kiçiyi nəçə olur? B olur. Yəni 2.5 olduğunu. Sütü yazıram ki, bir çox müəllimə yol ola bilsin ki, çaşdıra bilər, çaşdırmasın deyə. 6-nı 4-ə vursam deyəm A24, 24-ü 4-ə böləndə 6 düşür. Nəyə 3-ə vıranda 6 altı eləyir. 6-nı 3-ə böləndə B3. Sonra C-nin qiymətini tapaq və D-nin qiymətini tapaq. Nəyə 3-ə böləndə 6 düşür. 6 * 3 = 18. D də ümumi heç bir şey yoxdur. Deməli D proma bərabər olar. Nəyə? 6-ya. Bu ədədlərin ən böyüyü, həqiqətən də ən böyüyü bu ədədlərin içində necədir? 24. Yəni A. Sonra ən böyüyü C, çünki B-dən kiçik, yazılan sıra o demək ki, böyükdən kiçik sonra olur d, sonrası olur d, ən sıəsi olur b. Biz də onu bu qayda əsasında burada yazmışdıq. A C D B. Yəni cavab olur 20-ci sualda b variantı. Keçə növbəti olaım. 21-ci suala baxırıq. Ədədlər verilib. Bu ədədləri üçün ən çox təkrarlanan nəticə 57 olarsa, ən böyük fərq neçədir? Baxırıq ki, burada ən çox təkrarlanan 43, 43 var, 57, 57 var. Yəni bunlardan ki, Ən çox də şərt nəticə 57 olması üçün onda n də nəyə bərabər olur? N də ilə bərabər olmalıdır 57. Yəni 57-dən daha çox olmalıdır ki, ə, digər ədədlərdən moda kimi fikirləşirik. Moda ə ibtəda sərif anlaşlarında necə deyirik? Ən çox təkrarlanan nəticə kimi. Deməli yəni, n də bərabər oldu 57. Ən böyük fərqi tapın. Ən böyük fərqi isə deyir ki, ən böyük ədəddən ən kiçiyə dəri çıxmal. Ən böyük ədəd nəçi olur? Elə 57-nin özü. Ən kiçidəri çıxmalıyıq. Verilən ədədlərdən ən kiçiyi hansıdır? Ən kiçisi 10-dur. Ən böyükdən ən kiçini çıxanda ən böyük fərqi tapırıq. Onda -də 57-dən də çıxanda 10-un ən böyük fərqi nəçə? 47. Yəni cavabımız olur 21-dir. E variantı. Keçə növbətiyə olaq. 22-ci suala baxırıq. Avtomobil yolun 7/80-ini getmişdir. O, daha 42 kilometr yol getsəydi yolun yarısını getmiş olardı. Avtomobil neçə kilometr yol getmişdir? Kəsrlə yazsaq yol nə qədərdir bilmirik. Yol olsun x. 7də 3 gedibsə bu eləyir 7də 3x 40 kilometrdə getsə yolun yarısını gedir. x bölünsün 2-sini gedir. Kəsr onu da bunu həll etsə 42 bərabər olur. x bölünsün 2-dən çıxmalıyıq 7də 3x. Lazım ortaq məxrəc 14 də 10-a gəlməsin. 7-yə vurmalıyım, 10-a gəlməsə 2-yə vurmalı. Onda 42-yə bərabər olur. 14-də 7x-dan çıxıram 23-ün 6x-ın Onda 42 bərabərdir 14də 1x-ə. Və x-i tapmaq üçün nə etməliyəm? 42-ni vurmalıyam 14-ə. 42-ni vururuq 14-ə. 4*2=8, 4*4=16. 1 də 42-yə vuranda 42. Deməli 8, 8, dörd üstə də 1, 588 ümumi yol etmiş olar. Bizdən isə deyir ki, avtomobil neçə kilometr yol getmişdir? 7 də 3 hissəsini gedə baxın. Əgər daha 43 km yol getsəydi, o 42-ni getməyib. 7.3 hissəsini gedibdi. 588-in 7.3-ü bölürəm, onda 7-yə vururam üçə. Bu da bərabərdir. 7-yə böləndə 58-insin də 7 8 dəfə 8 7-nin 56-nı, 28-i 7-yə böləndə 4, vuranda 3-ə. 3, 3 4-ün 12, 3 8-in 24, o da 1 21. 25. 252 kilometrin 70 olur. Yolu soruşsaydı 588-ə gətirlərdin. Nə qədər yol getdiyini soruşduğuna görə 7.3-ün gedib, o da elədir. 252, yəni cavab olur cavab. Digər yolu isə yoldaşdır. Deməli tam sistemdə modelin həll olunur. Tam sistemdə modelini necə həll edə bilərik? Deməli ümmi 7 hissədən ibarətdir. Baxın şəkildə göründüyü kimi. 1 2 3 4 5 6 və 7 hissəyə bölündü. Nə qədəsin gedib? 3 hissəsin gedib. 1-in, 2-sin, 3-ünün. Əgər yarı-yarı bərabər olması üçün bərabər olması üçün. Buradan da üstə götürdüm. Yerdə nə qaldı? Yerdə bir dənə e, belə də düzbucaqlı qaldı. Bir dənə damanı. Həmin bu damanın yarısı birinə verilmədi. Yəni sanki 7 manatlı 2 yerə böləndə nə olur? 3 manat 50 qəpi birində, 3 manat 50 qəpi birində. Onda gör 3 dama birində, 3 dama birində bir damanın da yarısı birində olmadı, yarısı da birində. Həmin o damanın da yarısı 42-dir. Yarısı 42-dirsə, deməli digər yarısı da 42-dir. 42 42 bir dənə dama özü nəyə bərabər olar onda? 84 Demə bir dənə dama 84. Bizdən də soruşur ki, avtomobil neçə kilometr yol getmişdir? Getdiyi yolu soruşur. Getdiyi yolda 3 dənə dama idi axı. Bir dama 84 olduğuna görə 3 dənəsi e nə qədərdi? 84-ü 3-ə varanda. 3 x 4 = 12, 3 x 8 = 24, o da 1 25. Belə də tam sistemə o deyəndə tez bazar cavabımızı tapmış olar. 22 cavab oldu. C variantı. Keçə növbəti suala. 23-cü suala baxırıq. Kvadratın tərəfini 3 santimetr azaldıqdan sonra sahəsi 36 kvadrat santimetr olub. Əvvəl verilən kvadratın perimetri neçə santimetrdir? Kvadratın sahəsi a kvadratı ilə hesablanır və 36 dir kvadrat santimetr olub. Nəyin kvadratı 36 eləyir? a = 6 santimetrə. Deməli tərəfini 3 santimetr azaldı və 6 olub. Tərəfi əvvəl nə qədərdi? Bilmirik də, düzdürmü? Tərəf otaqçı x'dı. 3 azaldı, 3 santimetr azaldığına görə 6 olub. Nədən 3 sant 6 eləyir? Onda deməli əvvəlcə tərəfi 6 üstə 3 9 santimetrdir. Və perimetri soruşur. Kvadratın da perimetri P bərabərdir 4 vurusun a üstünə hesablanır. Yəni bütün tərəflər bərabərdir və dörd tərəfi var deyə. Bunu 4-ü 9-a vurduqda yenə də perimetri elə 36 santimetr. Yəni 23-dür cavabımız olur. A variantı. Keçə növbətiyə olaım. Növbətiyə sonra keçməmişdən qeyd edirəm ki, bu tip suallardan, yəni burada istifadə olunan bir çox suallardan keçənlər e, setkə sınağı imtahanı olmamışdan qabaq biz sınaqlarda və canlı yanda izahlarda da orada qeyd etmişdi bu tip sualları. Və e, imtahanda da gördük ki, eynilə bu tip suallardan digədlər dəyişməklə e, eynidə də olanlar da vardı, müxtəlif ədədlər olanlar da vardı. E, Sertifikat imtahanında həmin tip suallardan da görmüş olduq. Baxaq növbəti 24-üm. 6 ədədin cəmi 164-dür. Bu ədədlərdən ikisinin ədədi ortası 40 olarsa, qalan ədədlərin ədədi ortasını tapın. İkisinin ədədi ortası 40 olarsa. Deməli iki dənə ədədi toplayıb ədədi ortanı nəyin? Verilən ədədlərin cəmini sayına bölməs. İki dənə toplayıb 2-yə bölüb 40 alıbsa, onda həmin o iki dənə ədədin cəmi nə qədərdir? 40-ı vuran da 2-yə 80. -dir. Baxın bura da diqqət eləyin. 6 ədədin ədədi ortası 164-dür demir. 6 ədədin cəmi 164-dür. Deməli bu 164-dən ikisinin ədədi ortası 40 olan, yəni cəmləri 80 olan ədədi çıxdılar. Demə nə cəmdən də azalmamandır. 264-də 80-ə çıxanda yerdə neçə qalır? 84 qalır. Demə nə yerdə qalan ədədlərin cəmi 84. Qalan ədədlərin ədədi ortasını tapın. Ədədi ortada 6 ədəddir axı. 6 ədəd verilmişdi. 6 ədəddən ikisini çıxdıqsa yerdə neçəsi qaldı? İkisini çıxanda yerdə qalır 4. Qalan ədədlərdə 4 də nədir axı? Həmin 14 dənəndə cəmi 84-dürsən. Ədədin ortası nə olacaq? Onda 84-ü bölərəm 4-ə. Ədədin ortası olar 21. Yəni cavabımız olar 24-cü sual olaraq A variantı. İkisin ədədi ortasını vermişdi bizə. Qalan ədədlənin ədədi ortasını soruşurdu. Qalan ədədlərin ədədi ortası oldu 21. A variantı. Keçək növbəti 25-ci suala. 25-ci və sonuncu suala baxırıq. Aşağıçılardan hansı doğrudur? A variantında 7 hektar 3 ar 70.300 kvadrat metrede. Geydir 1 hektar beraberdir 10.000 kvadrat metre. 1 ar beraberdir 100 kvadrat metre. Bunda 7 hektar 7'ni vuranda 10.000'e 70.000 70 3 arda 3'ü vuranda 100'e 300. 70.000 o da 300. 70.300 kvadrat metre. Demi A variantı doğru. B variantında demeli 1 ton beraberdir 1000 kilograma 1 sentner bərabərdir 100 kilograma. Onda 4 ton edəcəy 4000, 5 sentnerdə 500. 4000 da 500, 4500 B variantı da doğrudur. C variantına baxırıq ki, e, deməli metrə çeviririk. 1 kilometr bərabərdir deməli 1 km 1 kilometr bərabərdir 1000 metrə və desimetrin ifadə etdiyinə görə 10 desimetr bərabərdir 1 metrə. Yəni də 1 metr 10 desimetr. Deyin. Onda e, 2 kilometr eləyir 2000 300 desimetrdə 300-ü 10-a böləndə düşür 30. 2000-ə də 30, 2030 metr, bu da doğrudur. 3 saat 540 saniyə 189 e, dəqiqə bərabərdir, yoxlayaq. Deməli 1 saatımız 1 saat bərabərdir 60 dəqiqə və 1 dəqiqəmiz də bərabərdir 60 saniyə. 3 saatımız onda 3-ü vuran da 60-a 180 540 saniyə də dəqiqə çevirəndə 540-ı bölürük nə? 60-a. 6-da 9-dur, yəni 9 dəqiqədir, 9. 180 o da 9 edir 189 dəqiqə, deməli D variantı da doğrudur. E variantına baxırıq. 6 litr 80 millitr 60080 millitrlidir. 1 litrimiz bərabərdir 1000 millilitrə. 6 litr də onda olacaq. 6000 millitr, o da 80 üzərinə gəlir 80-i. 6 litr də 80 gəldə bu deyilir. 6000 80 millilitr. Amma burada nə çevirib 60080 verib. Yəni 1 sıfır artıq yazılıb. Deməli, e, doğru olmayan variant cavab olur E variantı. 25-ci və sonuncu sualımız da cavab oldu E variantı. Umarım ki hər birinizə faydalı olar. E, bu cür ə video izahatlar üçün videonu bəyənib paylaşa bilərsiniz